Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərbaycan ordusunun hərbi qulluqçusu Hüseynov Kamran Namiz oğlunun martın 4-də xidməti vəzifəsini yerinə yetirərkən ermənilər tərəfindən bastırılmış minaya düşərək həlak olub. Bu barədə reportu Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir. Səbir diləyir. Allah rəhmət eləsin. Azərbaycanın Müdafiə Nazirliyindən əlavə olunub.